seslenir ya Hüseyin. İmamlara salam vermək, İmam Hüseyin ağaya salam vermək bir gün Mədinəli bir şiə nəql edir, deyir, getdim İmam-ı Sadiq ağanın huzuruna. Ağa məni gördü, dedi, filan kəs. Dedim, bəli. Dedi, filan kəs, gündə neçə dəfə İmam Hüseyin ağanı ziyarət edirsən? Özdümdə dedim, bəlkə ağa məni səhv salıb. Elə bilir, mən Kərbəlalıyam, soruşursun. Gündə neçə dəfə. Adımı da deyir, oxşuyur, üzdən səhv salır bu məni. Dalıca tabını dedi, dedi, həftədə neçə dəfə ziyarət edirsən? Dedim, heç. Ayda neçə dəfə ziyarət edirsən? Dedim, heç. İldə neçə dəfə ziyarət edirsən? Day, bura çatanda dedim, ağa, mən Kərbəlada yaşamıram. Gündə ora ziyarətə gedmiş olam. Dedi, bilirəm, sən Mədinədə yaşayırsan. Filan kəs evini, filan kəs evini, filan kəssən. Da, burada gördüm, yox, səhvzat salmaq söhbəri. Dedim, ağa. Əvvəla imkanım olmur Kərbəla Sultanının ziyarətinə getmək. İkincisi, birdən getsəydim da ilinə bir dəfə düşərdi. Da necə mən soruşursan gündə neçə dəfə ziyarət edirsən? İramənə dedi, səndən bu intizarımız, bu gözləntimiz yox idi. Sən necə bizim şiələrimizdənsən ki, indiyəcən bunu düşünməmsən ki, haçan Hüseyin İbni Əli yadua düşər? Çıxasan bir dənə uca yerə, oradan üzü tutasan Kərbəla səmtinə və deyəsən əssəlam əleykə ya Əba Əbdillah. Sən elə bunu düşünməmsən? Və sən necə iddia edirsən bizim şiələrimizdən? Kərbəlaya harqasan gör sərqəyə əcəl ey kərim ya başlar qaçar çöllərə əsqərin gəhər İmam-ı Baqir ağadan belə bir hədis ağa buyurur hər kəs istəsə bilə ki iddiasının kənarında imzamız var ya yox bir dənə əlaməti var dedilər ha iddiasının kənarında imzamız var ya yox nə deməkdir dedi hər kəsin iddiası bu olsa ki o əhl-i beytin şiyəsidir öz fərdi iddiası budur istəsə bilə ki biz də onu şiyə hesablayırıq ya yox bu məsələyə imzamızı vurmuşuq ki həqiqətən o bizim şiyəmizdir ya yox əlaməti budur qəlbinə baxsın görsün əgər Kərbəla ziyarətinin eşqi ilə yaşayırsa biz onun şiəli iddiasının kənarına möhrümüzü vırıb bu sözü təsdiqləmişik. Yox, əgər görsə qəlbində Kərbəla ziyarətinin eşqi ilə, arzusu ilə yaşamırsa, bilsin onun iddiasını biz imzalayıb təsdiqləməmişik. Onların başı dava günündə sınar qəhrəmanların başı qoy olsun bu dasitan dasitanların başı deyiblər bu söhbətlər üstə o həzrətin ziyarətin oxuyuz aşura ziyarətin oxuyuz o dünyada da müşküllər üçün böhranlar üçün əlli olar Qubada da böhranlar üçün, ahirətdə də böhranlar üçün həmliyələr. Ya Hüseyn, ya Hüseyn, gəl hər aya hardasan.